Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Neftçilərin Hüquqlarını Müdafiə Komitəsinin rəhbəri, hüquq müdafiəçisi Mirvari Qəhrəmanlıdır. Biz onunla 2 gün əvvəl estakadada baş verən qəzadan, 10 neftçinin itkin düşməsindən, həmçinin ölkədə neftçilərin durumundan danışacağıq. Xoş gəlmişsiniz Mirvari xanım. Xoş günün olsun. Əvvəlcə soruşum ki, 2 gün əvvəl estakadada baş verən bu qəza zamanı, qəza barədə müxtəlif məlumatlar yayılır. Bildirilir ki, 10 nəfər itkin düşüb, 14 nəfərlə bağlı da məlumatlar var. Estakada təzə idi mi? Təzə estakadanın çökməsi barədə məlumatlar yayılır çünki. Yox, sadəcə olaraq bəzən təmirdən sonra olanda işçilərlə bilirlər ki, təmir oldu, təzədir. Ona görə də mənə də informasiya verəndə dedilər ki, təzə informasiyada, təzə estakadadakı meydançada hadisə baş verib və hadisə 14-ün 15-inə gecən keçə səhərə yaxın olub, səhər gecədə 5-dən, hələ səhər başlamamış və estakadada, qəzalı estakadada baş verib hadisə. Estakada təzə deyildi. Estakada Nərmanov adına Neftqaz Çıxarma İdarəsinin balansında qəzalı vəziyyətdir. Estakada kimi qeydiyyatdan keçir. Təbii ki, siz bilirsiniz ki, yəqin çox adam bilir ki, mən həmişə rəy verəndə mütəxəssis rəyinə əsaslarım. Yəni, o rəyə əsasən təmir olunmuşdur, belə deyirlər. Və aldığım məlumata görə Soqar bir müddət əvvəl Trenddə informasiya vermişdi ki, estakada təmirdədir. Belə eşitmişəm. Ola bilər, Trenddə yox, başqa dövlət saytında ola bilər, amma bu haqda informasiya getmişdi. Ancaq təmir olunmuş estakadanın köçməsi absurddur. Fərqli məlumatlar yayılır, dirəklərin çürük olması falan barədə məlumatlar yayılır. Sizcə estakadaların təmirinə, təhlükəsizliyinə kim cavabdehdir, hansı qurum? Bu, gəlin belə zəncirvarı deyək ki, kim cavabdehdir? Birinci cavabdeh estakada hansı qurumun balansındadır o. Həmin estakada Nərmanov adına Neftqaz Çıxarma İdarəsinin balansındadır. Estakadaların, dəniz qurğularını, müxtəlif qurğuların zaman-zaman monitoring aparılır, vəziyyəti müzakirə olunur, qəzalı ya qəzas nə cür vəziyyətdə olduğu haqqında məlumat verilir, simetası tuturur, büdcə hesablanır, inusta verilir, onun layihəsi hazırlanır, bu kapitalını. Təmirdə, kapital təmirdə. Bir də var ki, cari təmirdə, yəni podrat şirkət seçilir, ya da ki, şirkətin tabiliyində olan idarələr bunu kapital təmir edirlər, əsaslı təmir edirlər. Cari təmirdə isə yüngülvarı, qopan, quran, onu hər bir adam bilir. Və bildiyim qədər də bu estakadan əsaslı təmirə ehtiyac olub, dirəklər, yəni o işçilərin arasında bunlar sıva gedir. Sıvaylar çürümüş vəziyyətdə olur və hər bir aparılan addımın, hər bir gedən prosesin nəticəsi faktla təsdiq olunur. Əgər ora təmir olunsaydı, o təsdiqini tapardı. Qurum, mən başladım birə sualdan kənar açdım, sadəcə ki, izahlı olsun deyə. Yəni ki, əsas cavabdeh məsuliyyət daşıyan bu idarədir. Bir də var, məsuliyyət daşıyan başqa qurumlar. Yəni ki, aşağıdan yuxarı olaraq həmin idarənin fəaliyyətinə nəzarət edən bu və ya digər sahələr üzrə, məsəl üçün, əməyin təhlükəsini əlaqədar şöbələrlə var, baş mühəndis var, sonra Aznəftin şöbələri var, baş mühəndisi var, baş direktoru var, sonra gedir Soqarın müvafiq qurumları. Əsaslı təmir şöbələri var, hidrotexniki qurğulara nəzarət üzrə var qurumlar. Onlar üzrə müvafiq vitsellər də var, idarə rəisi mavinləri var, başdarı rəisi mavinləri var. Yəni, o qədər cavabdeh qurum və şəxslər var ki, və o qədər cavabdehin qarşısında insan tələfəti sadəcə olaraq həddindən artıq böyük cinayət hesab eləyərdim. Həm də estakadanın istismar müddətinin bitməsi barədə də ehtimallar var. Belə məlumatlar da yayılır. Nə dərəcədə doğrudur? Doğrudur. Həmin estakada 70-ci illərdə yazdılar mənə.
70-ci illə birisi 70-80 arasındakı illər hesab olunur. Ümumiyyətlə, o vaxt tikilən estakadalar və platformalar Sovetin qos standartları əsasında tikilib və təcrübəli mühəndislər də bilirlər ki, o standartlar, hətta bəzi mühəndislər deyir ki, BIP standartlarından da üstündür. Estakadalar o vaxt tikintilərdə, təmirdə korrupsiya demək olar ki, təhlükəli sahələrdə yox dərəcəsində olardı da. Cari təmirdə korrupsiya hallarına rast gəlmək olardı. Amma ki, başqa birə olan korrupsiyalar artıq mövtvütüş deyirdilər, fəylə saxlamaq və s. və ilaqə idi. İstiqada kifayət qədər möhkəm olub və 70-ci illərdə tikilən istiqada da kifayət qədər təmir idi. Amma əgər bunu qəzalı kimi balansa götürüblər, qeydiyyata alıblarsa, deməli, istismar vaxtı qurtarmaq üzrədir. Qurtarmaq üzrədir. Məlumatlar var ki, bu cür estakadaların təmiri ancaq rənglənmədən irəli getmir. Bunu dünənki qəzadan sonra neftçilər, adlarının çəkilməsini istəməyən neftçilər yayırlar məlumatı. Bu cür təmir işlərinə yəni, kim cavab etdi? Nəzarət eləyən qurumlar varmı o təmirlərə? Deməli, yenə qayıdıram ki, Sovet vaxtı bir idarə var idi, xüsusi bir idarə idi. Seyrsu deyirlər, xüsusiləşdirilmiş təmir tikinti idarəsi idi. Bu idarənin vəzifəsi antikorroziyaya qarşı mübarizə ilə ibarət idi. Bir gün neft daşlarında da harada dəniz platformaları var idisə, özüllər var idisə, estakadalar var idisə, əsasən dəniz idarələrində bu qurumun sahələri var idi. Onlar vaxtaşırı analiz aparırdılar, laboratoriya analiz götürürdülər, qurğulardan çürümə dərəcəsini müəyyənləşdirirlər və zaman-zaman deyirdilər ki, biz xüsusi qum vasitəsi ilə sıvaylar tutaq ki, sıvay təminlə əvvəl tam təmizləyirdilər ona, sonra yağlaşdırırdılar. Sonra təmiriniz adına aparandan sonra, yağlaşdırandan sonra 3-4 dəfə də rəng keçirdilər üstünə, korroziyadan qorumaq məqsədi ilə. Bildiyim qədər həmin idarəni artıq ləğv eləyiblər. Bu idarənin işini hansısa bir qurumun gördüyünü nəsə hiss eləmirəm. Fəhlələr ona görə deyirlər ki, sadəcə rəhliyib gedirlər. Yəqin ki, fəhlələrin özü mühəndisdən bəziləri çox bilirlər. Yəqin onlar görürlər ki, dediyim bu prosesləri aparmadan, yəni qumla təmizləmə, defekti aşkar eləmək bu prosesi sadəcə rəngləyib gedirlər. Və təbii ki, olaraq fəhlə də bilir ki, o rəhləməyə kimi olan proses ola bilər ki, büdcəyə salınır. Yəni, mənim səhəmdir. Ekspertlər, yaxud da həmin orada olan neftçilər müəyyən adlarını çəkinmədən bildirirlər ki, estakadaya bitişik olub həmin neftçilərin dincəldiyi butka. Nə dərəcədə o nəzarət olunur o cür butkaların məsələn tikilməsinə ki, estakada çökərkən həmin butka çöküb, nədən tikilir, onun keyfiyyətinə, hansı materialdan tikilməsinə, yaxud nə dərəcədə təhlükəli yerdə yerləşməsinə nəzarət eləyən bir qurum varmı? Aydın, çox sağ ol. Deməli, hər bir estakadalar meydançı olur xüsusi. Meydançılar, maşından gəlib-gəlməsi, dönməsi, meydançılar. Bir də var ki, bir meydançı da var ki, əlahiddə özüldə olur bu gəmlərin yanalması üçün. Bu estakadada olan meydançadan butka yerləşdirilmişdir. Butkalar necə olurdu? Sovet vaxtının butkaları olurdu ki, traktor oyan beni daşıyıb aparmaq üçün bəzilərini qaynaqçılar özləri düzəldirdilər. Bəziləri taxtadan olur, sonra qaynaqçılar özlərinin üstünü işləyirlər. Amma sonra da müəyyən bir zamanda, 90-cı illərdə gördüyünüz ki, küçələrdə təzadda görmüşsünüz, plastmasdan, plastik materialdan olan butkalar da vardı. Amma bildiyim qədər həmin butkaların çoxu sübutum yoxdur. Ona görə də sübut eləyə bilməyəcəm. O butkaların çoxsun, müəyyən vaxtlarda çoxsun apardılar, bağ yerinə zədə aparmışdılar. Nərmanovda apardıqlarından xəbərim yoxdur, amma məlumatım var ki, bağlarda da müşahidə olunur belə butkalar. Və həmin meydançadakı butka isə mənə verilən məlumata görə təzəlikçi daşdan dikirdilər ki, bəlkə də daşdan bərk edirlər böyrünbaşını, məsələn, bəzilədi, dəmirlən idi, amma böyrünbaşını dikirlər. Pis nədən ibarətdir, düzgün olmayan nədən ibarətdir.
mühəndislər, rəhbərlik işə götürən bilir ki, bu estakada qəzalıdır. Estakadan başına da meydançadır. Meydançadan butqadır. Estakadakı aşağı gedib, külək bunu aşağı basıb güya ki, uçub, özü ilə bərabər qırılmayıb, meydançanı da aparıb. Meydançanın üstündədəki adamları. Çox təəssüflər olsun ki, bilmərim, hörmətli deputatımız Fazil bəyim bir münasibətini bildirdim ki, onlar yatırdılar, eləyirlər. Orada yatmaq məsələsi yoxdur. Estakadada üç növbədə işləyən olur, əlahiddə özürlərdə əsasən üç növbə. Amma estakadalarda 12 saat, 12 saat işləyirlər ki, 12 saat eləyir, başqası gəlir onlara əvəz eləyir. Yəni, yatmaq məsələsi yoxdur. Sadəcə küləkdən qorunmaq üçün butkanın içində olub, qəfil çəkib. Və çox narahatlığım ondan ibarətdir ki, bir də bilirsiniz ki, Daşkin İskəndarovun Azneftin baş direktoru, Daşkin İskəndarov bütün Azneft işçilərinə telefon qadağası qoyub. Yəni ki, işə telefon aparmaq olmazmı? Təbii, etirazım yoxdur. Amma estakadada olan insanın bir hadisə baş verəndə orada rasiyanın işləməsi biraz çətin ola bilərdi. Lab tutaq ki, insan bütün gün işləmir, bunun oturduğu vaxtda var ki, istifadə edə bilər. Sadəcə bu telefon qadağası informasiyanı sızmamağından ötürü qoyulmuşdur. Zaman-zaman neftçilər neft sızması, bu qadağalı yerləri, təhlükəli yerləri çəkib göndərirlər. Amma başa düşmürlər ki, informasiya sızanda sızır. Yəni, işçilər yuxlamış vəziyyətdə olmayıblar, butkanın içində olublar. 8 operator, 2 maşinist olub. Sadəcə o qədər sürətlə gedib ki, qaçıb qutarada bilməyiblər. Bəs xilas etmə tədbirlərinin nə vaxtdan başlanılıb? Neçə saat sonra, hadisədə neçə saat sonra başlanılıb? Bəzi saytlarda, məsəl üçün, mən bir şey oxuyuram ki, işçilərin əlində qoruyucu, xilas edici jilet olmalıdır, hidro geyimlər olmalıdır. Absurddur belə fikirlərin deyilməsi. Sual verməmiş dedim onu sənə. Xilas edici jiletlərin o vaxt geyirlər ki, qəza siqnalı verir, yanğın olur, bir təhlükə olur özlərin dənizlərində, samolyotlarda olduğu kimi, ya da ki, platformada aşağı hissəcə işləyəndə, təhlükəli sahələrdə, dənizə düşmə ehtimalı olanda, gəmidən atlananda, meydançadan gəmi atlananda və s. və ilaxır. Mənim bildiyim qədər isə xilas etmə işləri biraz gec başlayıb. Ona görə ki, səhərə yaxın cavab verilməsi, həycan təbilin qaldırması, bilirsiniz ki, bizim düzdür, hər yerdə növbətçi mühəndislər olur. Yəni, aşağıdan başlayıb, Azneftdə də, şirkətdə də, hər bir yerdə belə işləri, bəzən onlara zarafatının gecə rəisi də deyirlər. CITS adlanır, mərkəzi bir əlaqələndirincə şöbədir, mühəndisdir, mərkəz mühəndis şöbələri var. Onlarla xəbər verincə müddət keçib. Gəmilərin sonra yan alması var, həmin sahəyə yan alması var, axtarışın o dəqiqə təşkili var. Dalğanın hündürlüyü metrə yarım olanda gəmilərin yaxınlaşması çətindir. O vaxt qasırğalı idi, hava bilirsiniz ki, saniyədə 40 metr idi. Külək sakitləşəndən sonra da bir gün, iki gün zip deyirlər olur, dalğaların hündürlüyü olur, çırpılma olur. Və düşündüyüm qədər də Fövqəladə Hallar Nazirliyində xilas etmə işləri üzrə təcrübə o qədər də yüksək səviyyədə deyil. Gəlin 15-ci ildə 4 dekabr hadisəsini xatırlayaq. Kənardan bir gəmi, 3 nəfəri neftçini xilas edə bilmişdi. Fövqəladə Hallar Nazirliyinin nə gəmilər, nə təşkil olunmuş vertolyotlar xilas etmə işlərini apara bilməmişdilər. Cəmatı sudan çıxara bilmədilər. O cümlədən də Fövqəladə Hallar Nazirliyini bu adamları sudan çıxara biləcəyi, yəni ki, xilas etmə ehtimalı artıq sıfırdır. Onların cəsədlərin təhvil verə biləcəyi biraz mənə şübhəli görsənir. Ötən dəfə əksəriyyəti Türkmənistan sahilində təsadüfi tapılanlar oldu və çox arzulayardım ki, külək yavaşlayıb, cəsəd uzağa getməyibsə, bəlkə Bakıda haradasa sahildə özü çıxar, amma ki, xilas etmə işlərinin təşkiləti barədə Fövqəladə Hallar Nazirliyində Dövlət Neft Şirkətinin qəza xidməti var, dalğıc idarəsinin tərkibində, özünün dalğıcları zat da var. Xüsusi treyning hamısının ehtiyacı var, özü xarici ölkədə. Sizcə bu cür qəzalı estakadalar çoxdur mu dənizdə? Belə də, əgər hamısının nəticəsi, mən həmişə sual verəndə nəticə fakt qoyuram ortaya. 2011-ci ildən bəri mən artıq statistikasını Facebookda da
yaymışam. Dövlət Neft Şirkətinin desantları orada artıq çıxala ki, mənə qarşı istifa elən eləyirlər. 2011-ci ildən bəli həm neftdaşlarında, 2014-də Nərimanovun özündə 3 dəfə olub, 2011-dən bəri neftdaşlarında 2 dəfə olub, sonra elə ötən il 19-da, 10-cu platformada olub, bu il 10-cu platformada müxtəlif qəza hadisələr olub. Neftdaşlarında ötən dəfə də gördünüz ki, butka nətəri uçdu. Nərimanovda 3 qəza hadisəsinin olmasından sonra bir dənə qəza hadisəsinin olması bu artıq tam bir sübutdur ki, qəzalı yerlər çoxdur. Dövlət Neft Şirkəti köhnə yataqların üçün yenidən sərmayə ayırmaq fikri yoxdur. Dövlət Neft Şirkətinin əsas vəsaitləri kənar dövlət səviyyəsində planlaşdırılan layihələrin icrasına gedir. Belə bir məlumatlar da yayılır ki, ötən il dekabrında baş verən qəzadan sonra dövlət başçısı tapşırıq verib SOKA rəhbərliyinə ki, qəzalı platforma və estakadalar təmir olunsun. Belə bir tapşırıq alıb SOKA rəhbərliyi və bu ilin yayında hesabat verib dövlət başçısına ki, hər şey qaydasındadır və estakadalar artıq təmir olunub. Amma görünən hadisə də, bu baş verən hadisə də göstərir ki, təmirdən söhbət gedə bilməz. Siz belə bir məlumatla eşitmisinizmi? Təmir adı ilə estakadaların bu 6 ay ərzində təmir adı ilə pullar mənimsənilib. İnsanlar deyir, sadəcə mənimsənir sözünü hündürdən deyə bilmirsən, amma mənimsənilir sözünü fakt təsdiq edir. Yəni ki, əgər xərclənirsə, təmirlər gedirsə, qəza niyə baş verir? 15-ci ildən deyirsən ki, prezident qarşısında hesabat verib. Sadəcə o hesabat açıqlandı cəmiyyətə ki, nə olmuşdu? Biz açıqladıq, biz qiymətləndirmə apardıq, biz dedik, biz sübut elədik, sizin günahınızdır. Küləkdən də çox sizin günahınızdır. Sizcə cəzalandırılan olacaq mı bu qəza nəticəsində? 19-cu platformada cəzalandırılan oldu, orada işləyən işlər cəzalandırıldı. Onlarla görüşdüm ki, çıxarılma səbəbini aydınlaşdım, baxdım ki, texnoloji rejimə rəayət olunmuyor buna görə də. Baş verib hadisə və 4 nəfər işdən çıxarılmışdı onda. 10-cu platformu ilə əlaqədar heç kəsə gözün üstə qaşın var deyən olmadı. Sadəcə olaraq 28 mayın rəisi qazın nəqli deyəsəm idarəsinə, qaz təchizatı idarəsinə rəis getdi. Oranın da rəisi gəldi 28 maya cəzalandırma belədir. Heç kəs cəzalandırılmadı. Dürənlərimdə gördünüz ki, mətbuat konferansı vaxtı balamizdə müəllim dedi ki, jurnalistlər sual verirlər ki, ötən dəfə Nərimanovda olan baş verən hadisəyə görə kimsə cəzalandırdı, fəhlənin özün günahkar gördülər. Yəni, bütün bu cəzalanma, bu proseslər, davam edən proseslər göstərir ki, bu sahəyə ayrılan vəsait düzgün xərclənməyib, tam xərclənməyib. Mən nəyə görə xərclənməyib deyir, xərcləyirsən, sən niyə qəza baş verir? Qoy sübut eləsin ki, xərclənib. Qoy desin ki, bunun tutaq ki, Nərimanovdakı istakadalara haradadır bunun simetası, kapital xərcləri, kapital remont üçün buna nə qədər vəsait ayrılıb, yerinə yetirilibmi? Onlar xərc də qoya bilər ortaya. Forma 2-də, forma 2 nə deyən sözdür? İşin forma 1-də deyəsəm, artıq nə qədər yadımdan çıxıb ortaya icrası ilə əlaqədə, işin ortası, həyata keçirilməsi ilə əlaqədə icra sənədidir, aqlar qoyulur ortaya. O da qoyula bilər. Amma ki, nə qədər istəyir kağız qoyulsun, ortada fakt var. Ölüm var, uçqun var, dövlətə ziyan dəyib, iqtisadi ziyan dəyib, zərbə dəyib, deməli, ayrılan vəsait üçün xərclənməyib. Ölkə neftçilərinin, bugün Azərbaycan neftçisinin durumu necədir? Hansı problemləri var? Bugün Azərbaycan neftçisinin ən böyük problemi onlarla bağlanan əmək müqavilələrin düzgün olmamasıdır. Müvəqqəti müqavilələrin bağlanmasıdır. Qeyri-qanuni işdən azad olunmalardır. Ağır iş şəraitini işləyərək normal iş şəraitini yaradılmamasıdır. Əmək haqlarının kifayət qədər olmamasıdır. Və ekoloji nöqteyi nəzərdən də ağır
fəsadlı, ekoloji fəsadlı yerlərdə işləməsidir. Məsəl üçün, bu neft arıma zavodları var, bununla əlaqədər sonra quruda işləyən neft qaz çıxarma idarələri var. Onlarla bağlanan müqaviləyə bu yaxınlarda əlavə bir müqavilə də, müqavilə əlavəsi də içərisindən qoyublar ki, o müqaviləyə görə asanlıqla işçini işdən çıxardacaqlar. Yəni ki, uzun müddət xəstələnsə, təqaüd yaşına çatsa, boyunlarına vəzifə qoyurlar, öhdəlik qoyurlar, işdən çıxmalısan. Bir də ən böyük ağır ki, Həmkarlar Təşkilatının 2009-cu ildə Dövlət Neft Şirkəti ilə birgə verdiyi əmir qarar da ən böyük fəsaddır ki, hələ bu vaxta kimi də o qüvvədədir. Yəni ki, əgər işçi ixtisara düşürsə, ixtisara düşən vaxtı 5 aylıq kompensasiyanı alırsa, o kompensasiyanı aldıqdan sonra işçi oxumadan ona qol çəkib. Aşağıda yazıblar, həmin işçi Dövlət Neft Şirkətinə heç vaxt elan elədiyi vakansiyalarda iştirak edə bilməz. Nəyin gözündə? Tərəfdaş şirkətlərində də. O həmkarlar təşkilatı ki, işçi 2% əmək haqqısını verir ki, mənim haqqımı müdafiə edir, mənim tərəfimdədir. Bax, indi nə qədər adam gəlir qapımıza ki, bəs bizi vakansiya elan olunur, biz deyirlər ki, siz 5 aylıq əmək haqqı almış, kompensasiya almış. Xarici şirkətlərdə 10 aylıq da verirlər, 1 illik də verirlər və kadr ehtiyat kimi onlar öz yanlarında saxlayırlar. Bax, bu fəsadlar, bu mənzil problemi necədir? Mənzil problemi biabırçı, biabırçı bir problemləri var. Qabaqlar Dövlət Neft Şirkəti öz işçilərinə mənzillər tikirdi, pulsuz olaraq mənzil vardı. İndi neftçi MTK yaradıldı, məqlisən alan ev kimi işçilərə kooperativ evlərdir, uçada dururlar və bu yaxınlarda müşahidə olunub ki, çoxlu şərtlər də qoymuşdur. Bəli, mən işçilərə uzun müddət növbədə durana 30%-20% güzəşt edirəm, mən onu koridorunu, kuxna mebelini qoyuram və çox gözəl bir MTK ev verirəm. Və bu yaxınlarda işçilər müraciət edib ki, bəs Mirvan xanım, mənə veriblər 120 kvadrat metrin, mən pulunu ödəyirəm. Əmlak komitəsi hesablayıb ki, orada 75 kvadrat metrdir, 80 kvadrat metrdir. Heç demə, bu görkəmli ağlar neftçinə bu güya ki, sosial vəziyyətini yaxşılaşdırmaq vasitəsində verdiyi evin qiymətinə liftin yerinə, meydançanı qapının ağzındakı divarların yerində pulunu alıblar. Və neftçiyə bu, demək olar ki, hər evdən 25 kvadrat metr mənzilə hər ay əlavə pul verir o. Maaşları necədir? Müavinətləri necədir neftçinin? Dövlət neft şirkətində bəzən çox böyük qürurla deyirlər ki, bizdə yuxarı əmək haqqı var. Yuxarı əmək haqqı Sokarın baş ofisində, başqa birliklərin baş ofisində işləyən işçilərə aiddir ki, yəni onların iş şəraiti yaxşı, təminat yaxşı və əmək haqqları 800-900-1500 belə civarındadır. Yüksək əmək haqqı alırlar. Sıravi neftçilərin, tutaq ki, neftdaşlarında ya da platformada işləyən işçilər 15 gün işləyirlər, 1500-1600 əmək haqqı alırlar. Bu, mən həmişə öz keçmiş neftçilərdə deyirlər ki, bu əmək haqqının 75%-i dəniz əmsalıdır. Sırf əmək haqqı, baza əmək haqqı 400-450 olur. Yəni ki, o 75% ağır dəniz şəraitindədir. Estakadalarda işləyənlər isə 20%-dən 40%-ə kimi bəziləri susuzluq əmsalı alırlar ki, uzaqda olanda. Amma belə də quruda işləyənlərin əmək haqqı 300-400 manat, 500 manat. Baxır tutduğu vəzifəsi, çilingərdir, operatordur, maşinistdir, motoristdir və ya müxtəlif vəzifələrdir. Yəni ki, quruda işləyən əmək haqqı o qədər də yuxarı deyil. 600-ə yaxın belə əgər ki, işdən əlavə bayram günü zad düşər, onda yuxarı alır. Yəni ki, fərəhlənməli hal deyil ki, yuxarı əmək haqqı alırlar. Son olaraq neftçilərin ixtisarı barədə soruşacağam. Bu neftin qiyməti aşağı düşür. Bir çox sahələrdə, o cümlədən neft sahəsində də ixtisarlar var. Bu il üçün statistika necədir və gələn ilə nə qədər neftçinin ixtisarını gözləyirsiniz? Əgər biz hər il statistik hesabatları veririk və statistik hesabatlar həmişə 10.000, 7.000, 8.000 fərq qoyur. Dövlət neft şirkəti bir yandan kimisə ixtisarlar aparır, bir yandan da işə
kimisə qəbul eləyir, vakansiyalar qəbul eləyir, ələ ki, mənə anlaşılmazdır. Adətən onlar ixtisar adı ilə aparmırlar. Çox qəşəng bir fəndlər işlədirlər. Bu işçilərlə, məsəl üçün, İnstitut Kipermornik verir, işçisi ilə 3 aylıq dəmək haqqı bağlayır. Elə idarə var ki, 1 illik bağlayır, 1 il artıra gəlir. Əmək müqaviləsinin vaxtı bitməklə işçi çox rahatlıqla işdən çıxarılır. Kimi o baxır işçinin dilinə. İxtisarlar tək-tək olur, dediyim kimi də ixtisarları elə eləyirlər ki, gələcəkdə işçilər işinin təmin oluna bilməsinlər. İxtisarlar labüddür, olacaq, hal-hazırda. Tikinti trestində ixtisarlar gəlib, bu 170 nəfərin bildiriş gəlib. Çin şirkətlərində, bir neçə Çin şirkətə, yəni ki, layihə vaxtının qutarması ilə əlaqədar bəzi yerlərdə, nəinki Sokarda, başqa neft şirkətlərində də kütləvi ixtisarlar olacaq gələn ildə. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Çox sağ olun. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Neftçilərin Hüquqlarını Müdafiə Komitəsinin rəhbəri Mirvari Qəhrəmanlı idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.